Kelentarov, doktor Kelentarov. Xəstə ölür, Kelentarov. Bunu yalnız o bilir. Xəstə ölür, Kelentarov. Bunu ancaq o bilir. Kelentarov, sağırın, sağırın Kelentarov. Kelentarov, ancaq o bilir. Kelentarov, doktor Kelentarov. Xəstə ölür. Doktor Kelentarov, xəstə ölür. Təcilsiz lazımsınız. Xəstə ölür? Xəstə, narahat olma, mən buradayam. Ölürəm, həkim. Ölürəm. İndi mən nə deyirəm, təşər elə. Əşhədü ən la ilahi illəllah və əşhədü ən Muhammed.